Ata-ana arasında qalan iki körpə. Mən sizə uşaq verə bilmərəm. Mən o uşaqları özüm saxlayacağım. Mən uşağımı istəyirəm. Onların taleyi necə olacaq? Evində o sakit oturamıram qorxumdan. Mən gəlqüsü verəm bizimə. Həyat yoldaşını və övladını atıb qaçdı. O qızla birkə yoxa çıxıb. Günlərdir yoxa çıxan Emil üçün həyat yoldaşı səni axtarırama gəldi. Axtarmağı lazımsız bilirəm mən. Oğlu Elza Seyidcanın efirdən çıxmağını tələb etdi. Deyir, hətta bu işdən heç xəbərim yox. Bu mənim problemim deyil. O, hansı addımı atacaq? Nəyəsə, maşınını satıb vermək lazım da gedir. Maşında yandırılaraq öldürülən Salman. Qaranlıq gecə oğlum, haysız haraysız oğlum. Səni axtarıram bu cinayətinizi ilə Bərdəyə getdi. Kürpədici bir səs gəlir. Xoşqədəm Hidayətqızı qətil gecəsinin şahidi ilə görüşdü. Arxadan başına vurublar. Şok. Dedi, bilirəm, demirəm. Bugün saat 16-da Səni axtarıram da.